Həmin icazı ilə əlaqədar həmin Rüstəm Umerov ABŞ-ın deməli müdafiə naziri Lloyd Austin ilə görüşdü və orada da o xahişini etdi ki, bizə icazə verin. Hələlik icazə verilməyib. Yəni bundan çəkinirlər icazə verməkdən. Artıq Zelenski də Umerov da bildirir ki, biz Atams raketlərindən Rusiyanın içərilərinə, böyük şəhərlərinə zərbələr vermək vurmaq istəyirlər. Ancaq hələlik icazə yoxdur. Ancaq bu gecə böyük Ukraynanın Rusiya böyük dron hücum olub. Moskvada deməli neft çənləri yanır. Tverdə onların deməli neft ayırma zavodu yanır. Bir Rostovda yenə neft sahəsində yanğınlar törənib. Yəni çox böyük Belqradda, Voronejdə, Voronej şəhərlərinin qəsəbələrinin adlarını böyük çəkə bilərik. Bəli, Riyazanın özü olsun. Son dövrün ən böyük dron hücumu olub. Yəni Rusiya-Ukrayna müharibəsi getdikcə daha da şiddətlənir. Ancaq o atom silahlarının Rusiya qarşılar içərilərinə doğru vurmaq icazəsini versələr daha böyük qırğınlar olacaq. Bundan da hələlik indiyə qədər Biden çəkinir. Ona icazə vermir ki, Rusiya da bundan istifadə etsinlər. Kursk ətrafında, Kursk da artıq 25 gündür ki, Ukrayna ordusu Kursku zəbt edib, işğal edib. Artıq 1300 kvadrat kilometr ərazini zəbt edib. Amma irəlləməyə də davam edir. Burada çox maraqlı bir məqam var. Bu irəlləmə uzununa yox eninədir. Daha geniş yol açmaq istəyir özünə. Bu biz nədir? Onlar bunu açıq demişlər ki, yəni sabahı gün sülh müqaviləsi danışıqları olanda ərazilərin dəyişdirilməsi. Yəni bunlar bu qədər Kursda bu qədər ərazi tutublar və onun əvəzində də tutaq ki, öz ərazilərini geri alsınlar. Təbii ki, Ukrayna bunu dəfələrini bəyan edib ki, biz Rusiyanı işğal etmək istəmirik. Sadəcə olaraq bir taktiki gedişdir. Həm Rusiya öz qoşunlarını Xarkov istiqamətindən, Pokrovsk istiqamətindən çıxartsın, gətirsin bura və onlar orada doğrudan da son fevral ayından bəri Pokrovsk istiqamətində çox ağır döyüşlər gedir. Artıq xarici nəşrə yazır ki, sentyabrın ortalarına qədər yəqin ki, Rusiya Pokrovskunu alacaq. Orada çox böyük istehkamlar qurulub. Çox ağır döyüşlər gedir, hər gündə yüzlərlə adam orada ölür, əsgərlər, həm Rus tərəfindən, həm Ukrayna tərəfindən. Ona görə də bu müharibəyə, əgər ona icazə versələr, doğrudan da müharibənin şiddəti daha böyük ərazini tutacaq.